Elstar Cəmilə millət vəkili olmağa hazırlaşır. TV8-in əldə etdiyi xəbərə görə qarşıdan növbədən kənar parlament seçkiləri baş tuta bilər ki, bu da Milli Məclisdə bir sıra deputatların öz mövqeyini itirməsi ilə nəticələnə bilər. Bir sıra siyasi partiyalar kimi mədəniyyət nümayəndələri də artıq məsələ ilə bağlı hərəkətə keçib. Yeni Azərbaycan Partiyasının üzvü olan Elstar Cəmilə isə yüksək məmurların böyük dəstəyini alacaq deyə bu işə çox ciddi yanaşır. Cəmilə xanım artıq bəzi addımları da atıb, yaxın vaxtlarda onun mövqeyini də sizə çatdırmağa çalışacaq. Meydan TV-nin keçmiş rəhbəri Emin Millinin Milli Barışıq naminə Azərbaycanda iqtidarla müxalifəti güzəştlərə səsləyən və bu müstəvidə Azərbaycan Xalq Cümhuriyyəti Partiya sədri Əli Kərimli üçün pasport xahiş etməsinə münasibət bildirərkən Milli Məclisin deputatı Aydın Mirzəzadə deyib: Əslində, ölkəmizdə həm iqtidar, həm də müxalifət qanun çərçivəsində fəaliyyət göstərir. İqtidar üzərinə düşən vəzifəni yerinə yetirir, müxalifət isə alternativ təkliflər verməli, sivil müstəvidə iqtidarla mübarizə aparmalıdır və s. Demokratiyanın əsas qanunu budur. O ki, qaldı Əli Kərimlinin pasport məsələsinə, o öz məsələsini hüquqi müstəvidə həll edə bilər. Sadəcə olaraq, onun bunu etməyə marağı yoxdur. Çünki belə edəndə onun iqtidara qarşı istifadə etdiyi əsassız arqumentlərdən biri azalmış olacaq.